qan dövranı cövhəri düzəltmişəm. Onun elə adını da elə qoymuşam qan dövranı. Onu da şəkər xəstələrinə məsləhət görürəm. 2 aydan bir şüşəsi bir ay gedir. 2 aydan bir gəlin götürün. Kimdə artıq ayaqda keymə başlayır, soyuma başlayır, xüsusən onlara aid. Çox qəşəb bərpa edilir. Burada o damarların elastikliyini bərpa edilən bitkilər var tərkibində. Damarları təmizləyən, belə bitkilərdən ki, bunlarda həmişə qan dövranı normal olsun. Oxanda bütün yaş qrupuna aid, yaş dövrünə aid elə bir məcununuz, ümumiyyətlə nəyiniz varmı ki, profilaktik onu həmişə istifadə edib özümüzü, yəni xəstəliklərdə? Bəli, məcunun adı da immunitetdir. Orada nələrdən istifadə etməliyik? Hansı yaşdan başlamaq lazımdır? Onun ilə uşaqdan böyük, hamı içə bilər. Tərkibində arı südü var, çiçək tozu var, təmiz bal var tərkibində, keçi buynuzu, utindi var az miqdarda, qara zirə də var, zəncəfil az miqdarda. Əvvəl çox eləmişdim, acıydı, az miqdarda. Yəni, uşaq da onu gündə bir çay qaşığı 2 dəfə qəbul edirlər. Uşaq da onu qəbul edə bilər, böyük də qəbul edə bilər. Çox qəşəkdir. Bir də mumiyadan hazırlamışam ayrıca, tək mumiyadan. Mumiyanın özünün tərkibində bir 54-ə yaxın mikroelement, vitamin, hər şey var. Hə, onu da heç nəyə qarışdırmamışam. Mumiya ümumiyyətlə sevir ki, tək qəbulləsin bədən onu. Həm də mumiya bədəndə kalsiyum miqdarını artırır, sümüklərin bərkiməsində çox qəşəng kömək edir.